ne gələn? Papa Karla. Pinokyo, mən səhərdən səni axtarıram. Hə? Salam. Salam. Necəsiniz? Bu real Pinokyo'dur. Mən də real Papa Karlayam. Şuşaya xoş gəlmişsiniz. Təşəkkür edirik. Biz də sizi xoş gördük. Necədir vəziyyət? Festivalda ab hava necədir? Əla, çox gözəl. Gidək, gidək, gidək. Şuşaya da gəl gidək. Şuşaya gəl gəl gəl. Hələ qardaş qaq. Bu kadrlar Heydər Əliyev Fondu ve Dövlət Turizm Agentliyinin təşkilatçılığı ile Şuşada geçirilen birinci Beynəlxalq Kulinariya Festivalındandır. Festivalda təkcə dünya xalqlarının təamları deyil, müxtəlif ölkələrin maddi ve mənəvi dəyərləri təqdim edilir. Festival çərçivəsində Azərbaycanın milli sənətkarlıq nümunələri sərgilənir. Aktyorlarımız klasik filmlerimizden obrazlarla çıxış etdilər. Deməli, festivalımız çok güzel keçir. Hamı şən əhval ruhiyyədədir. O dəqiqə hiss olunur ki, bayramdır, böyük bayramdır. Özde harda? Şuşada. Bundan gözəl nə ola bilər? O ki, qaldı bizə, bəli, biz dahi Üzeyir bəyin o olmasın, bu olsun komediyasından mən Rüstəm bəy, deməli, bu bəyləri qonaq çağırmışam. Çünki Məşədi İbadla belə danışmışıq, indi qızı verməliyəm ona. Gəlsin, baxaq görək, sövdamız baş tutsa, qızı verəcəm. Yox, baş tutmasa, xeyri yox. Mən də Qoç əsgəri burada ifa edirəm və bir daha nəinki burada iştirak edən bütün kollektivləri, bütün Azərbaycan xalqımızı bu gözəl festival münasibətlə təbrik edirəm. Mənim də aktor dostlarım demişkən, mən də gəlmişəm Rüstəm bəyin evinə, qazetçi Rızayam. Bu hisslər heç nə ilə ölçülə bilməz. Bu festivalda, birinci Kulinariya Festivalında iştirak elədiyimə görə qurur duyuram ilk öncə. İnanın, bütün gələn qonaqlar yaxınlaşır. Bu Falçı babadır. Mən səhv eləmirəmsə, siz yəqin ki, hər biriniz baxmışsınız filmə. Bir qalan sirində Gürtgöz Çosağın bir obrazı var. Falçı obrazında gəlir. Bu da həmin obrazdır. Yəni, fala baxır. Əslində, mənfi obrazdır, amma mən onu biraz şirin eləmişəm burada. Çünki qonaqlar yaxınlaşır, mənə inanır. Mən onları rəm atıram, onların falına baxıram. Soruşurlar ki, mən deyirəm, ya rəm de görüm, ən dadlı yeməklər hansı köşkədir? Həm də aktyorumuzu parodiya eləyərək. Və onlar da yaxınlaşırlar həmin köşklərə, bir-bir inanırlar mənə. Elə balaca aktyorlar da müxtəlif personajlarla çıxış etdilər. Mən burada aktyorluq üzərinə gəlmişəm, birinci Kulinariya Festivalına. Hadı rolünü oynayarak. Necədir, xoşlarına gəlir adamların, yoxsa? Bəli, çox qəşəkdir, çox yaxşı hazırlayıblar. Mən qazet satıram, bütün parlayıram hədiyə olaraq təzə xəbərlər öyrəsinlər deyə. Mən burada çox nəfərə su satıram. Şuşa mənə çox maraqlıydı. Xoşa gəldi Şuşa? Bəli, çox gözəldi Şuşa. Mən indi çox sevinirəm ki, yəni Natavanın, Bülbülün, Üzeyir Hacıbəylinin böyüdüyü bir yerdə ayaq basıram. Nə iş görsən indi burada sən? Mən yəni milli geyimdə müxtəlif ölkələrə yəni baxıram, onların yeməklərinə tanış oluram belə. Necədir, bəyənirsən? Bəli, çox gözəldi Şuşa. Həqiqətən möcüzələr diyardır və möcüzələrə də bəzən inanmaq lazımdır. Festival da çox gözəldi. Müxtəlif ölkələrin milli musiqi nümunələri və milli rəqsləri də təqdim olundu. La, ni, la, ni, la.